Temu sifarişlərim part 3. Burada unitaz üçün örtük aldım. Mavi rəng özüm seçdim. Çox yumşaqdır, çox qəşəng. Burada isə mətbəxim üçün üçlü dəst almışam. Çox xoşuma gəldi görünüşü, yumşaqlığı həqiqətən çox qəşəngdir. Burada isə Yağmura rəngli qələm almışam. Hər rəng var. Çox qəşəngdir, xoşuna gəldi. Belə bir detay var. Məncə maraqlıdır. Uşaq özü də bəyəndi. Burada isə Yağmura saç tokası almışam. Çox qəşəngdir. Pəmbə rəng özü seçib. Sabah bağçaya taxacağam. Burada ailə sepini görürsüz. Biz 5 nəfər olduğumuza görə 3 uşaq, 2 biz bunu seçdim. 2 qız, bir oğlandı bizdə. Burada isə çox gözlədiyim saatım gəldi. Gold rəng, özüm seçmişəm rəngin. Çox qəşəngdir, çox gözəldir. Gözləməyimə dəyər. Həqiqətən alın, taxın, çox qəşəngdir. Belə videolarımı görmək istəyirsinizsə, çəkməyimi istəyirsinizsə, like atın, abunə olun. Həqiqətən mən də çox xoşum gəlir belə videolar çəkməyə.